Azərbaycan ordusunun qəfil hücumu və düşməni diz çökdürəcək həmlələrin inanılmaz detalları. Dünən Moskvada Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Zadiri Zoqrab Nyaskanyan arasında Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun iştirakı ilə görüş oldu. Görüşdə ATƏT Minsk qrupunun həmsədrləri də iştirak etdilər. Məlumatlara görə müzakirələr martın 29-da Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyanın Viyanada keçirilən görüşünün nəticələri üzərində qurulacaq. Əsas hissəsi qapalı olacaq görüşdə Dağlıq Qarabağ münaqişəsinin həlli yolları müzakirə olunacaq. Lakin konkret detallar bəlli deyil. Görüşün nəticələrini proqnozlaşdırmaq çətindir. Lakin bəzi şərhçilər Moskva görüşündən sonra cəbhədə hərbi toqquşmaların arta biləcəyini vurğulayırlar. Məsələ ilə bağlı publik nöqtəz açıqlama verən siyasi sərhçi professor Fikrə Sadıqov bildirir ki, cəbhədəki mövcud prosedürlərin diplomatik görüşlərlə heç bir əlaqəsi yoxdur. Cəbhədə vəziyyətin gərginləşməsinə görüşlə heç bir əlaqəsi yoxdur. Çünki Ermənistan cəbhədə atəşkəsi daim və sistematik şəkildə pozur. Özü də bu keçmiş rejimdən yeni rejimə qədər gələn prosesdir. Onlar dünyaya nümayiş etdirmək istəyirlər ki, təxribatları Azərbaycan törədir. Azərbaycanın hərbi ritorika kifayət qədər yüksəkdir. Azərbaycan Ermənistana hərbi potensialı ilə hədə qorxu gəlir. Onların əsas məqsədi budur. Bu proseslər daha intensiv şəkildə həm liderlərin rəsmilərinin görüş ərəfəsində, həm də görüşlərdən sonra gedir. Azərbaycan heç vaxt təxribatla məşğul olmur. Lakin biz heç zaman hərbi gücün istifadəsindən imtina etməmişik. Sadəcə olaraq hərbi gücümüzü təxribatlara istiqamətləndirən formada yox, torpaqlarımızın azad olunması istiqamətində istifadə edə bilərik. Bu da heç bir halda görüşlərlə bağlı olmur. Və olmamalıdır. Lakin Ermənistan həmin mövqeydə qalacaqsa, əlbəttə onlar Azərbaycanda hər zaman bir zərbə gözləməlidirlər. Bu danılmaz faktor, deyə bildirilib. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mir TV kanalına abunə olmağı unutmayın.